Kanala abunə olmağı və bildirişləri açmağı unutma. Babat istisal eləmişik. Yumurta, suyun, süt, yemək pişirəcəm dəqiqədən. Gözdə. Reseptdə nə lazımdır? 2 dənə balıq, 1 dənə yumurta, 1 dənə süt. Gözdə. 2 dənə balıq, 1 dənə yumurta, süt də ver görüm bura. Götür şikafda. Hansı şikafda? Biraz şüzdanım oradakı. Vedrə 1 dənə də lazımdır amma deyim sağa. Ola qayçını zadi yerinə qoy da ora. Üstündə gəzdirmə. Ay, sor. Nə deyir? 2 dənə balıq. 2 dənə balıq. 1 dənə yumurta. 1 dənə də süt. Hə, nə oldu? Plank qoymalıyam burada. Hə. Burada plank. Hə, sənər. Burada plank. Vəsio, qoydum bişməyə. Yeməyimiz var, babat yeməyimiz olacaq. Narahat olma, hər şey zordur. Acımdan öyrləm də tez düzəl. Aha, yemək isə ona. Yemək gözləyirəm də, amma yemək pişirəm, gözləyirəm. Bura. Bunu çox babat düzəltmişik. Xeyli plank gəlir burdan. Ha, yemək onsuz, hazırdır, gəl yemək ye. Plank onsuz, məndə var, sağ. Plank onsuz zibil kimidir. Uğraşdı, bu, baxışım. Valla, 2 porsiya verdi, prosto, vəssalam. Doyuzdurmur, hə? Doyuzdurdu amma, xeyli doyuzdurdu. Yaşıl rəngə qədər. Sonra nə pişirə bilərik? 2 dənə ət, 1 dənə ananas. Ala toyuq ətini pişirməsəydin, ne kar? Qəşəyib şey düzətmək olurdu. Qəşəyib şey düzətmək olurdu. Catfish Deluxe. Catfish var bizdə. Hə, catfish. Nə qədər? 2 dənə bundan, 1 dənə də göbələk. Tak. Place catfish. 2 dənə bundan. Dən göbələk. Bəndə yenə FPS-in yer düşdü. Bontma. Attım bişməyə yeməyə yenə. Ah, tak, bilmirəm day mühərrik nə yerdədir. Birini bura atırıq. Allah axına xeyirləsin, məndə FPS-in yenə. Atına rəhmətinə qovuşdu. Aaa, keçini bilmədim, vurdum. Buy, ölmədi. Yox, ala. Ölmüyü, onda bir problem deyil. O üzərimi axtaq istəyər. Ala, keçidən üzr istəmək istədim, elə. Ara. Ola, nə pis elədi, ala. Çox pis incitdim, keçini. Məhz, burada söhbəti qutaraq. Nə elət gör şeytana. Özdə. Məndə qəşək oldu birinci mərtəbə. Qutardı deyə bilərik. Qıraqlara yer eləməyəcəksə. Ağ eləmsən hər yeri, ağ eləsən. Hər yeri yox da şey deyilə bil ki, qıraqları saxladım. Hədə qıraqları saxlamaq şərti ilə ağ elə hər yeri, ətrafı. Hər yer deyəndə bir də qara qırmızı var da. Hə, qırmızılar qoydursun, ətrafı ağ elə prost. Bu qaraların üstündən getməyim daha, bu qədər xıxış xıxışdəm ki, yazıq. Qaraların üstündən də get, başım bura. Yox. Həm də yarayı, belə yarayı da pis deyil axı. Yox. Bu qədər şey getmiş ya, amma dünya görür bu qədər ziyana bir şey. Amma bir dənə şey sənə açıq deyim, hər bir şey zordur. Bir dənə bu pəkənlərin rəngi mənə açmır. Nəsə sən rəngi yaxşı, qoş, get qoş. Şey edirəm, ala 20 FPS, ala 20 FPS, ala 20 FPS, 30 FPS.
Bu neyin poxudur belə? Bor bir adama bak. Burad, neyse gəlib çatırıq. Çox moşlu bir şey oxşuyur. Yox, yox, yox. Şey, neyə çatmışıq, hanı görə? Oh, oh, oh! O nədir? Oh, oh, şəhər! Şəhər bak, bu bu, bu küçünə var, yanıq görmüşsən. Amma karavan town'dur da bu. Çatacağımız yer. Amma belə bir küçünə var, nə bilim, World of Sea'di nə bilim, elə bir küçünə var. World of Ocean'dır, nədir? Ocean Burger nədir? Life of P deyil, dediyin adı. Yox, yanıq, nə Life of P. P'də belə şey görmüşsən. Ocean World'da nə bilim, nədir, elə bir şey var. Dünyanın hər yerini rəbli icebergler əriyib, hər yeri su basıb dünyanın. İnsanlar bax belə şəhərlərdə qalırlar. Eyni haba, eyni. Döndürməliyəm, gözlə, gözlə döndürməliyəm, günüz olsun, gedək. Ha, burada da uca adam burada da yaşamırsa da uca ahananın. Döndərə biraz. Yaşayar ya, da burada adam yaşayar, ağ eləməsinlər. Qalaq kimi bax, kopya kopa oradakı şəhərdə. Nəsə yazıblar, sür, sür, düz ver, döndərmə, düz ver. Döndərmə deyəndə ala zarni vermək lazımdır. Ala zarni vermək lazımdır. Bir şey yox, heç bir baxsın, heç bir, heç bir. Biz də qışda döndər. Burağa. İlişib burad, biraz qabağa getməliyik. Heç bir, qabağa doğru sürürsən, ona görə. Yaxşı gözə zarniyə qoyuram. Qoyma, qoyma, keçirmə hər ilə, hər post. Keçirim. Tırna. Buradakılar mən keçirdim. Tırna. Al blə, susuzluq nə tez çatır. Hə, ya atağa tez olur, adam qıcıq olur. Baxın, biz sülh istəyirik. Yataq. Yataq da yataq. Ana abi yemək dedin. Bosta blə, FPS niyə belə aşağı düşür məndə? Amma hə, 8 FPS deyim məndə. Oyun stabil deyil, yəqin ki. Və nəhayət gözlənən gün gəldi, çatdı. Bəli, bəli, bəli. Neçə ay sonra karavan tauna gəldi, çıxdıq. İndi bir şey deyim, bu o deməkdir ki, yəni qutardıq biz. Yox, sujet xəttinin davamıdır prosto. Bilmirəm. Oyunda təzəli deyirlər, gəlmişdi. Nə idi o təzəli? Bu da təzəli, bir də ara əlavə eləmişdilər arada. Arı bir də bu şey şəhər. Bu damıq təzəlik, bu damıq. Ay biz keçən dəfə oynadığımız Raft'ın birinci hissəsi idi. Part 1, Chapter 1. Bu isə cüt davamıdır. Chapter 2-dir bu. Və mən nəsə götürdüm, Bandar Kafila. Nə? Karvan Town-a aid heç bir şeyimiz yoxdur. Baxırıq, axtarıq prosto. Böyük bir yerdi ya. Gidin sən sən. Mən buradayam. Adadayam da yani. Və sənə onu deyim ki, burada şkaflar hamısı açılır. Sürmələr, tamam, sürmələr. Hamısı da olmasa amma bir çoxu açılır. Sürmə nədir? Sürmə də sürmə. Sürmə, sürmə, ala sürmə deyil bu. Dolab. Aa, bu boyda şəhərdə də yəni heç kəs yoxdur. Mən nə götürdüm? Aman da, heç olmasa bir sıçandan da olsa gələsin. Ya sıçan olar da ayaqlamayək. Anahtarı yox deyə bir adam ya. Mən açıb deyim, artıq bir adam görmək istəyir. Burada su quyusunun içində nəsə var və burada nasos var. Deməli, burada nəsə eləməliyik, onu götürməliyik, 100% deyirəm sənə. Mən də 100% deyirəm ki, burada adam görmək istəyirdim. Sözsüz, adam görmək istəyirəm, mən də istəyirəm, amma... Belə gedişlə... Vesivetlən şey var burada, Vesivetlən turbalı düşür aşağı. Su çəkir, neynir, gözə bu turbanın arxası deyəcəm. Onu deyirəm, daha mı kələ? Su bu üstü deyil axı, turba başqa yerdədir. Ay, sarı balıq, sarı! Gözdə! Arxamız gəlir! Yaxın durma ona, yaxın durma, qətiyyən yaxın durma ona. Uy, bir ağzımın içində idi, qalxamıram, sudan çıxamıram, pis yerdədir. Öldür onda.
Oxla dedi ha. Oxla daha yaxşıdır ki, yaxın durmayasa. Dead Doll Scientific Journal Classified Masey Saşudradan Ortatatı Beyin arşasına gəlir. Adamlar Jakarta'dan gəlir. Yazıb ki, Jakarta'dan gəlmişik. Hə, ola bilər. Kavan tavan balacadır və yer azdır burada. Nəsə sonra oxuyarım. Uf, bişmiş yeməklər yığıram burada. Camat yeməklərini qoyub ki... Qarı balıq azaldı axı. Nə? Qarı balıq məndən qaçır axı. Vuramıram özdə. Gözdə ala bəlkə çısalı balıq deyil, başqa bir şeydir. Gözdə gəlirəm. Palçıq zadı yox deyil onun yanda, hə. Buna da gəlmir, öyle vurub eləmir. Hə, səbir elə, gözdə. Kirpi balığına oxşuyur. Aysa, kirpi balığına oxşuyur, amma nəcəb sən partlatmır o? Qoz qoymur mənə, özü üçün fırlanır, nə qədər ox atsam da. Amma bilmirəm oxlarım ona dəyirmi, dəymirmi. Gəlir, gəlir, indi gəlir üstümə, hə, indi gəlir. Oy. Yüzünə partladınsa öldün da yəni. Maraqlı yermiş ya bura. Burası maraqlıdır, insanlar hardadır? Əmir, sənə? Səbr elə də, otaqları gəzirəm axı bir-bir. Əbqə bunu öldürək sonra, bu vacib ki, yoxsa otaqlar? Otaqlar, süjet xətti, balığı hər yerdə tapa bilərik. Nə vurdu? Yavaşım, gəlirəm azaz, yavaş-yavaş gəlirəm. Balıq deyəsən, partladı ata. Yox, burası mənə... Allah, burda nasos var. Quş! Quş deyirəm də, mənə quş vurub onda. Allah, quş cındır, bilət. Şeyim də qırılıb o, yayım yoxdur, oxum yoxdur. Allah, düz dedim. Burada nasosla doldurmalıyam bunu. Ay bilə başıma daş saldı. Cındır. Bilirəm ya, oxu götürməyə. Burada nasos. Yuxarıda nasos var. Yuxarıda nasos var. Və turbalar var. Və turbaları elə fırlamalıyam ki... Nasosdan gələn su gəlsin, onun içində düşsün. Vsio, başa düşdüm. Vsio, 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 vsio. Allah, temaya bax. İlk tapmacanı həll elədik üzə. İlk tapmaca hazırdır. Bilsən də, hər adada tapmacalar falan var. Və quş mənim başıma daş saldı, ikinci daş. Quşların qəlmi babaş, gəl məni xilas elə. Öl, yaxşımı, öl. Quşların qəlmi babaş. Hayır, yokum yoktur. Düzdü mü her şey, okeydi mi her şey? Ha, düzdü. Okeydi. Bir iki defa da vursam. Suyu. Necə yani oxun yoktu babaş? Ya xilas elə məni babaş. Sənə 80 lira ox düzeltmişəm ya orada öz resurslarımla. Amma gəldim, şeyə daha daya gəldim, adada deyil bil. Data Scientific Journal Top Secret. Adamlar nə təbən dəymir ki, bura. Ben görəm haradasam. Ya da demə, o quşun iyisini mən özümü yedik yaratım gözlə. Cındır başıma yenə daş saldı. Özə dinozavr səsi də çıxardır. Zipline part. Baxdım o. Nəsə tapdıq.
Nəsə tapdım quyunun dibindən. Ondan istən yığmalıyıq ki. Bilmirəm dayı. Mən də sənin kimi Murad. Mən oynamamışam buranı. Zipline bir tane de. Zipline şey de ha, The Forest'da şeyleyir diye. Uydu, təsəsən on şey verirlər bizə düzəltməyə. Zipline'ı, gəminin bir başına, on bir başına zipline'ı. Zipline o değil axı bak. O da o. Zipline şeydir, vırır, suyun altında vırır. Tak, akta, akul azal öldürürler onu. Ala o değil o, ala o değil o başka şeydi. Ben burada suyu açtım ama bilmirəm necə. Ala o, suyu deyme, suyu həll eləmişim, tapmacaydı o. Bir dənə ox var, alasa ox verin, bir dənə ox verir ona. Hə, ox yox, yay lazım idi, getdim götürdüm. Hər şey başa düşdüm də, özümlə boş qapları niyə götürüb gətmişəm? Məsələn, bagat evi oxşuyur. Hə, stonar o. O. Yemək qalıqları yedim getdi. Ala gəmimiz nə zor görünür burdan rəng bə rəng. Mən deyirəm bu karnaval kimi də şey yoxdur amma quş quş gəl görüm ay quş. Bunu vurmasın deyirsən lap yuxarı qalxma. Aa bu o quş deyil ki. Hansı quşdur be? Albatros idi. Mən deyirəm də başqa quş da olmalıdır yekə quş. Lap yekə. Bəlkə ondandır o. Yox, başdan balacaydı mən dedim. Hə, dedi. Burada, şərəfsiz. Açma daş atdı, bandı. Ay, heç nə, yemək yiyirəm bayaqdan. Gəzirəm, otaq, yemək yiyirəm. Başmayacaq, rə bu. Abi ondan daha güclü çıxdı. Quşu görmürəm ki onsuz da mən. Bu mənim arxımız ki. Allah öldüm! Buram bir tane hepsi, quşu görmürəm. Ancaq başıma daş düşür onu görürəm. Tem orasına ki mən də görmürəm quşu. Ona görə evdə gizlənə gedirəm. Toyuq, və yaxud toyuqdan. Hə, tutmaq lazımdır onu gözlə. Harada? Ən yuxarıda. Çıxıram az qalıb. Arılar da var, toyuq da var. Ala! Şöyle bir tane de kuşumuz var. Tuttum aparıram gəmiyə. Belə şey qaçmaq olmaz. Oy. Uf, tupoyam mən. Zeplinin parçası lazımdır. Hiss elədim də onu. FPS-in düşməyin səbəbi deyəsən elə bizim bu gəmidir. Bəlkə deyirsən söymə, mən bu quşu necə söyməyim ki? Arı da var ha burada. Arını boş verir, arı bir poxa yaramır. Əslində yarayır. Qoy götürüm o arı tutanı.
Bəlkə gələsən yataq. Yataq, acam, susam. Gəl. Prosta quş mənə bir dənə vursa da. Ala, qayıt gəl. Prosta suya tullan oradan. Elə yerdəyim, suya ən uzaq yerdir yəni. Hədi, gəl və sən də gəl. Yataq gələmirəm deyirəm, vəziyyətim istəyir. Hana? Arlar var. Arlar lan yerdə. Hala, yuxarı qayıxmaq lazımdır. Belə eləyək də, qalxaraq ikimiz də. Mən vuraram heyvanları hamısını, sən də götürərsən. Mən burada şeydə gözləyirəm gəmidə, gəl bir dənə yataq. Həmsən mənim o gəlməyəm daha gec olacaq. Bu nədir, bu nədir? Dürt də var, qabrı, rahat qalb gətir. Elədirsə, onda qoy şey eləyim də, papaq götürüm özümdən, şıxlı papaq. Explosive deyirəm, powder nədir? Nə? Explosive powder. Çox möhtəşəm bir şeydir, bizə o lazımdır heyvanları tutmaq üçün. Aa, şeydən, balıqdan çıxan. Balıqdan çıxan. Bizə təcrübən o balığı onda vırıb, ondan sonra bura gəlmək lazım. Deyir, bir explosive powder gətirir, nəsə qoşmaq üçün. Hə, bir dənə var da mən də burada. Aa, gətir onu. Bir dənə də lapatqan gətir, elə, bir dənə var. Elə bir dənədir, hə. Hə, elə o bir dənəsi də olsa gətir, çünki bu misiyanındır, da hiss olunur. Bildim, hə, heç bir şey. Bir aktiv edəmək üçün. Mən gözləyirəm heyvan bu tüküb bitsin, artsın, sumka tüküb özümə gətirim. Tez gəl yataq, sonra arxamda düş, gedək birinci o şeyi öldürək, balığı. Ondan sonra bir daha yox, keçini zatı tutarıq, toyuğu keçini. Atdın. Ben uzandım. Sumka düzəltdim özümə. Təbrik edirəm, mən də uzandım. Allah, nələr var? Ay, bu toyuq burada qaçır. Nə? Toyuq. Toyuq var yenə. Demirəm toyuq bayaqdan, toyuq keçib. Özü iki dənədir toyuqdan. Bir dənə də yox. Amma yavaş-yavaş qalxıram da, yavaş-yavaş qalxıram ki, bir tərəfdən başlayayım, sonra heç aranı qoymayaq. Diqqətsiz. Mən amma nəsə şey görmürəm ya. Andır şeyini. Quşu bəlkə öldürmüşəm, mən bilmədim. Ola bilər, amma arı tutdum mən. Başqa harada var idi ki arı? Buralarda. Sən həqiqə öldü yer. Öldüsə meydini tap, Burad. Meydini görməsən, inanma ki ölüb. Sən görə bayaqdan heç birbirimiz açlamır. Dallab yuxarı çıxmış, bəlkə ona görə. Bayaq burada döşürdü, elə bil, ona görə. Abi yani kuş orada albatrosu, şey kuşundan değil. Geldim yakından bakmağa ki görüm nedir. Yok. Yok da ölüf. Neydi ya bunu düşkün abim dərənə. Arda vurdum onu aklınız oxu. Aslında dəriyə sürüşüb düşə bilər ya. Dığırana dığırana. O neydi? Ama xeyli eşyalar topluyorum burada. Qəşəy eşyalar topluyorum özde. Amma necə qəşəy şəhər ki, mən axıncı dəfə şiqafdan kokonat tapdım yəni. Hada, ala, bu da ikinci hissə. Not, not. Mən oxumaq istəyirəm, notları, gör nə deyir. Mən tapmışam, bu da yaxdan bu. Ala, deyir, ata deyir ki, biz getməliyik, donuzlarla nəsə var. Bunlar burada donuz böyüdürlər. Amma nəsə var, yəqin xəstəyi zat, donuz ama keçir. Ana deyir ki, biz yediyimiz iti, itinə dala, əti. Nəsə eləyirdi deyə, sağaldırdı deyə, ona görə xəstələnməmiş. Amma doktor Henrik deyir ki, xəstələnəcək hamı. Sanjayın atası xəstələndi, ət yeməmişdən, yeməmsə də. Karavan town balacadır, ona görə hamı xəstə bir yerdə tez yayılır. Sanjay deyir ki, biz yenə görüşəcəyik, amma okyan böyükdür. Bunu gəl götür, bunu gəl götür, arxandaşları götür. Hala, nə deyirik, hala, bu nə da? Götür, arxandaşları. Yığısan, yığısan, mənə hamısını. Hala, maraqlı hekayə var, sən bu oyunun hekayəsində bir qulaq az. Balaca uşaqla, uşağın dostu, atası xəstələnir, çıxıb gedirlər. Allah şəfa versin.
Hə, bütün ciddiliyin ortasına elədin. Niyə amıq? Amıq, donuzları görürəm orada uzaqda. Hə, donuz amıq. Donuz var, bildiyin donuz var. Xəstəlik amıq, xəstəlik, qeyri xəstəliyi var. Sən o donuzdur və gözlərindən baxıram, gözləri ağdır, 100% xəstə donuzlardır. Haram, haram! Xəstə haram. Xəstə haram. Anı, mən bayaqdan o xəstəliyəm. Məndə durbin var da, durbin var məndə. Ay, bilə. Məndə durbin var da, durbinlə baxdım. Durbin nə vaxt çıxmış lan? Nə biləm, quş. Allah, quşu tuturam, apar da sən. A, əcdaha. Nə əcdaha, Allah? Yaxşı uçan quş. Gəl, bura, babaş. Babaş, bura gəl. Tamam da, amma deyəsən, bayaqçı quşu görürüm. Gəl, bura, ala quşun başını bırax. İndi toyuğu tuturam. Bət. Öldür özünü, yenə də toyuq deyəcəm ona. Toyuğu tuturam, apar gəmiyə. Hə, düşdür. Hala gözləyində onu qovardım, yerlərini bilirəm o. Hə, haradadır yeri onu? Dəli, dəli, dəli. Hə. Bələ. Ora qaçdı ala. Bu da yuxarı, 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 hə. Götür, apar. Nə zor tutur ala. Ala, mən hekayəni bilmək istəyirəm. Orada keçi var, onu da tutardın, ola? Keçin görməmişəm, hələ ki, keçin də tutaram, apararsın. Bayaqdan heyvandan amsan, mən apararam, axıqatım yoxdur da, aparmağa. Bak, yeməli nə varsa yeyirik. Yer tutur. Tak, yeməli. Yox. Yeməliyim. Yox, yox. Necə tutun bunu? Suya girdi, hə. Girdi, ala, tutandan sonra da əl heyvan olur, qaçmır heç hələ. Hə, bildim, ama suya düşmüşdü. Hə, ala, eş, suda da işin olasıdır. Şey deyim, 3 dənə deyindir bizim toyuğumuz. 3 dənə toyuğumuz var, hə. Ey, sən bu anıca qoysun, amıq. Prosta bıraxasın əlindən. Adı necə haradan yazırsan? Əlini alanda onu türkün məsələ deyir ki, bəs neyim elə bunu? Əlini alanda? Quşu əlində alanda deyir ki, buna ad ver. Er düyməsindən. Mənim adımı yazanı söyləmişəm. Gözlə, buna change deyir, yox. Oh, bir dənə də not. Not oxuyaq. Samir. I'm writing this letter. Allah nəsə deyir ki, Afrikada biz terraforming layihəsi keçirirdik. Nəsə pox-poxa qarışdı. Nəsə belə maraqlı bir söhbət gedir. Hələ ki, amma tam şəkili başa düşməmişəm. Və keçi falan görməmişəm hələ də. Ala, bu suzluq nə pis vurur adamı. Çay kofi. Çay kofi. Skrap, skrap, skrap. Belə geçsə, toyuqlar üçün ayrı yer düzətməli olacaq, şey üçün ayrı. Narıq, uzaq. Amma belə başa düşürəm, mən gəmiyə qayıtmalı olacaq. Çünki dəyişət çox əşyalarım var. Əcə, keyi də götürəsən sonra, keçini də götürəsən sonra da bir başa al olsun. Hədə, onu stəl eləyəcəm.
Prosta mən yolumu azdım, yəni dəhşət qarışıqdı buralar. Suya düş, mən də görsəm bayaqdan onu deyirdim, bax. Yolunu çəkdim, suya düş, axtar, hə? Yox, yox, heç, problem deyil o, oradan şey eləmək olar. Məsələ o deyil. Məsələ hansı evə girmisən, hansına girməmisən söhbətidir. Puh, izlə gəlsin, puh. Və evlərin içində notlar var, notları mütləq oxumaq istəyirəm. Nəsə, adətən belə yerlərdə sən necə birinci ağlamışdı yer. Deyirəm, birinci nə var, onu lootluyum, ondan sonra özüm tək qalıb axtarım. Onsuz da lootluyuram da, burada taxta axtara lootluyuram, bilsəm nələr götürmüşəm burada, Orada inanırsan, keçə azad-azad gəzir özü üçün, mən ucu şeydə, qorxuram ki, o bir qaçıb eləyə. Hala yox, ara qaçır, pox yer. Öldürəcək onu. Qabağıma çıxmıyıb hələ. Qabağıma çıxmıyıb hələ. Qabağıma çıxsaydı. Ya da şey var deyim, o balıq. Onu öldürmək lazım. Hala gözlə, burada atlar var. Burada qarmaqlar var. Altında atlar var. Ölü adamların qarmaqlarıdır bunlar, 100%. Deyir Junji. Burada qırmızı bayraq var, görsən. Amnistir. Ariel, biz səninlə daha pis davrandıq, sən haqq etdiyindən üzr istəyirik. Alya, I held on as long as I could, please forgive me. Alya, mən də bacardığım qədər dözdüm. Üzr istəyirəm. Aaa, indi görürəm, ala bu bayaqdan burada döyüşürüm. Dini, please Dini. Wait for me, Dini, xayiş edəm, gözlə məni. Oy, Hillman. Never, bunun adı nədir o? Never even... Hala buna bax. Your name bax. Hala, onda mən davam edeyim. Hillman. The boy Hillman. Thought like a man. We could not be more proud. Kişi kimi döyüşdün, səninlə fəxr edir, deyir. You never even gave us your name, but you helped us greatly. May we see you up ahead. Sən deyir adını bizə demədin, amma bizə çox kömək elədin. İnşallah gələcəkdə görüşərik. Brad, burada zipline düzəltməliyik. 3 dənə hissəsi lazımdır onun. Biz isə birini götürmüş hələk. Okay, okay. Atanın hüququ, atada... Okay. Onları oxumuşdun amıq sən, o birilərini. Oxudum, hamısını oxudum. Hamısını yox əslində. Ha, 3 dənə parçası var. Yoxdur sən də 3 dənə parçası. Yox, yox, götürməmiş. Özə mən götürsəm sən də götürə bilirsən. Scrap, plastik lazım deyil bunların heç biri bizə. Aysa. Bax, gözdə, arda burada. Gözdə, gözdə. Üç də burada, keçilə burada. Hamısından başlasan. Hamısından, Brad, hamısını. Birinci sən keçini vur, mən onu aparım evə. Sonra ona keçir. Dirtləri yığılır burada. Sən... Bət... Ay sənin... Bak orada... Getdi bu. Getdi. Hə, indi bu nədir? Uçdu. Arasa. Uf, batladı. Nəsə, detal çıxdı ona bax. Aa, o istiqamətə deyir bəlkə gedək. Yox, oradan da kimsə nəsə atdı, yoxsa nə? Ala, ora qayıtmalıyıq, hə, heç nəyib yox, qaçmış. Ora gedərik, hə, axırda, hə. Köçəni... Hə, burada. Mənim keçini götürdüm. Gözlə, sən əşyalar verim, onları da apar da. Qırpaqları yiyir. Alama bir butulka su gətir da gələndə. Əyi? Bir butulka su gətir. Su butulkası? Ala, hə, butulkamı verim sənə. Keçir, keçir. Keçir, getdi. Tutdum. Mən bıraxıram, sən tutursan sırazı. 3 2 1 Ala heç nə, get yanına eyni vur. Get yanına eyni vur. Ölmürəm axı. Arxanda. Ala reski tut, da prosta reski tut. Gəl sən bu şey zad var. Qaçır o. Yaxın dur, da hara getsən? Bax. Ay s***. Tut, davay, burdan tutarsan. Hə?
Aa, indi bir dana bununla qaçacaq da. Önce adımızı vermiş Yonsuna onun. Hayda, necə sürsən? E düyməsindən. Bırak. Tutmuşdun da. Bırak. Haa, bırak. Amık. Ne diyeyim sənə, say sözüm yoxdur. Hayır. Gözlə ona bir dana, mənim dalımda qaçın. Allah loxlu ürək keçi sənə. Pick up bala. Allah ağzının içine de atıram, bir keçini tutanmırsın. Allah gel evin içine atım da, bayaqdan niye özümüzü yoruruq? Gel bura. Buradan düşünme gel abi. Allah gel bura, düşse de ölecek de uzak başı gel. Ay. İndi ikimiz de loxladı. Allah. Gel burada da uğraş gel. Ha babşam sen it keçini. Tutduq ad verdik. Ondan sonra şey deyil. Evcil heyvan. Orada bir tane qum var. Orada bir tane qum var. Qum var orada. Qabaqda onu da götür. Tapdın. Hala niye inirəm qum falan. Baxıram. Hala qum. Dirt da dirt. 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 Ha. Dirti götürdün. İndi gel. Qazın pulu vermişsən. Nə dirt. Cartın analar. Gel buradaki arları da götür. Keçini götürdün şükür. Hə, davay getdin, davay yapar. Arlar da götür şeydi, elə birlikdə gidiydi, arı ilə da. Valla mən getməyin mənası yoxdur hələ. Arını bəs götürməyə. Get su götürdü, amma get mənə su gətirdi. Suyum, susduğum artır, heç nəyim de yox. Bəs arı, bəs arı, bəs arı. Arı məndə vardı, mən götürürəm, sən niyə inirsən? Arı özü çox göydün, uçuruy nəsə. Çedim şanda adam ölmür ki. Ha, şu arın da tutdum getdi. Nədə yazıq yazıq baxır ki keçi yatağa. Lazımdır bizə. Ah, super. Bax, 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 bax. Əlaçı. Bu da lazımdır. Nə qəşəy azdım amma. Bunu qoysam bir də ömrü bir laç sanmaram, hə. Bax da risk eləmə. Prosta sən canı tez gəl, çünki suyum yoxdur. Mən də yeməyim, təsadüfəm. Yemək məndə var idi, təsadüf verərdim gedəndə, demədin ki, açsın. Ay, bir polunu doluydu, keçini tutana qədər acdım. Əczaba bax, yazıq yazıq da baxır. Gələ bura, süd verəcəm bizə. Bax, bəzə də sənin südü içib doyacam, gözlə. Heç keçi öldürmədi, yer bilmir, keçidən nə çıxır. Məsləhət deyil, amma ala səhər yeməyi. Mushroom omlet götürdüm burada. Yeməli hər şey götürdüm, bir dənə içməli bir şey götürəməmişəm də. Ara gedim ala, bura gedim görüm burada nə baş verir. Mən fake dalınıza fake atıra. Yaxşı gəmidər tərəfəmdir. Atıram ki, içinə də qaçır burdan. Nəyin? Gəminin içinə. Durmur o şeyin içində? Durmurdu. Necə yan, ala? Durmurdu da, qaçırdı. Bəs nə vardın? Təpəsindən vurub saldım. Deməklə, nə olun? Əlasın. Ala, burada bir dənə qala var. Qalanın başına çıxmışam. Bilmirəm, dayı, nə olur burada qalada. Ala, bayaqki yerə gəldim, çıxdım hər rəndim, dayı, bləaa. Soram nə yazıcam, ha, keçin südü. Dirinç. Zipline tool lazımdır bilet bizə. Oradan gəlmişəmsə bizim gəmi o tərəflərdədir onda.
Yumurtamız yok da 3 tane toyuqsuz, 1 tane yumurta nədir? Yeyiblər də yəqin ki. O gün WhatsApp-a mesaj attım ya qrupa. A o olur, bir çox heyvan var ki öz yeməyini, balasını yeyir. Onu təzəcə başa düşmüşəm, görmüşəm, nə bilim nə, sınaqdan keçirmişəm. Sınaqdan ki, nə? Yox, görmüşəm. Yox, eşittim, sınaqdan keçirmişəm. Brat. Amıq, sizə demək utanırdım, mənim bu gizlin sirrimdir. Mən gecələr yumurtlayıram. Nəyə ala, bu boş şeydir, gəl. Dərinmiş, ha. Gəl, davay, o xeylə dərinliyə getmişik. Va, balıq bir dənə də var, gəl onu da vur, amma uzaqdan oxlarla, gəl oxlarını verim sənə. Hanı, hanı? Ala oxlarını, gözlə, ala oxlarını, ala. Ala. Suyun içində var, başdan köy eləmək oraya, hanı? Ala, hə, gəl irəli. Tana va, o tana uzaqda, va, va, va. Ala, biraz yaxından atmalısın, yoxsa işləmir, oxunu götürsən, amamıq. Hələ sən daha yaxınsan. Davay, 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 davay. Yaxın durdu, vəsə partladı. Yox, öldü Allah, vaxtında partlattın, vaxtında öldürdün. Vaxtında... Onu öldürünü bilmirəm, necə öldür onu bilmirəm ona görə. Allah, görürəm də, mən bilirəm, öldürmüşəm. Qaqan partlatmıyor, hələ görürsün. Gəl, Allah, mən də partlatmamışam, mən 5-ini öldürmüşəm partlatmadan. Prosto... Ala, bəyək. Prosto... Al, part... şey, bəyək, sən deyəkdim bu. Mənim qarmağım yoxdur üstündə. Hə, sən deymiş. Şey, amıq, gör nə deyirəm ya. Bəyəkçə mən... Ala, burada yenə var, burada yenə var, gəl. Öldür onda. Şöy. Dənginlik. Gəl, putulkam da vaxtı qutarır, gəl, bilsəydim çox götürərdim. Hə, uzaq dur ondan. Oy, bilə. Uzaq dur. Allah, menüyə girmişdim, ay bilə, ay bilə, menüyə girmişdim 2 saniyəlik. Of. Zəhərləndiyəm mi? Yox, zəhər, o şeyin, dumanın içində girsən zəhərlənəsən ama. Allah, gəl çoxdur, gəl. Hər yer dumanda axı. Və hər yer deyil, gəl. O bilə, nə qədər dərin oldu, la. Həndə qabaqda yenə var. Ay bilə, yenə balıq var, yenə balıq, bilə, partladı qulağımın dibində. Yenə var, yenə var, yenə var. Öldürə bilsən, öldür. Mən ama hava almalı yəməyə. Metal detektor. Zipline part. Allah, nələr yığdım, infire marik. Cındır balıq. Cındır balıq, öldüm mən. Mən bu balığı da öldürdüm, amma hava almalıyam, var orada. Amma, yox, elə orada partladı balıq gəldi, mən hava alanda. Allah, fişo qutardı, gəl, gəl, gəl. Mənim onda havam çatmır, öləcəm. Mən də öləcəm, tez gəlib, yox, zəhərənək, amma hava alaq. Allah, yox, mən yuxarı qalxdım, bəyək ki, yerəm. Allah, fişo, düzəldi, zəhər keçdi. Allah, cındır balığı elə çıxdı. O balığı öldürdüm, abi, bu arada, mənə dediyi bir. Ha, yığdığın üstündən hər şeyini. Hə, götür, yox, oxulunca alın götürəmədim, çünki havamı tatmırdı, amma o götürdüm də özünə. Hə, explosive pox verir. Hə, bir şey o, əlasan. Oxlarız adamı götürəmədim. Açma orada, va. Seçim eləməliyəm, ya şıx, ya papaq. Bana da olub, bax, qeyrət çatdan hamısı. Bu arada nəsə götürdüm. Şark dinləri şey, resepti. Nə? Şark resept götürdüm, var idi, şarkla bağlı resept. Bilmirəm. Amma əlasan, gəl. Heç nə yoxdur, dayaqra kimi getmişəm, lazım olan şeyi götürdüm. Ola bilməz o işin olmaqdan. Ala götürdüyüm də, 3 dənə hissə götürdüm süjet xəttindən. 3 dənə əşya götürmüşəm süjet xəttindən. Bəs şey, Suyun altında su içmək. Ala, burada balıq var, arxamca düşür. İndi mənim arxamca düşür və mənim partlayacaq bir dəqiqə böyük ihtimal. Mənim havam yoxdur, yəni onlarla bir önümüzü döyüşəcəm. Ala, ala, ala! Ölüləm, ölüləm, brat, ölüləm, ölüləm, ölüləm. Səhər vurdu? Yox, göyə yuxarı çıxdım və canım gedir. Yağış yağır. Ahaha, son momentdə.
Son momentdə canım acınız qalıb. Ay bilə qaldırarsa məni, brat, apararsa məni evə. Öldün? Nə dördün ki? Zəhərləndim son moment. Sənin arxanca balıq qalxırmış partlayıb.